Hatta belə bir şey deyim. Onların arasında demem mən gördüyüm 3 ya 4 nəfər 21-ci ildə könüllü orduya qayıdıb döyüşüb və hətta medal qazanmışdı. Bunu Kanal 10-ça müsahibəsində hərbi ekspert, psixoloq Azad İsazadə Tərtər şində işgəncələrə məruz qalan hərbçilərlə bağlı danışarkən deyib. O orduya hansında onları tutdular, işkence verdiler ve qovdular. Ama vətən vətəndir. Ordu ordudur. Aydındır ki, onu kimsə hansısa vəzifəli insanlar edirdi. Onlar könüllü qayıdıb, onların içinde zabiti de var, adi əskəri de var. Onlar 21-ci ildə könüllü orduya qayıtdılar, döyüşdülər, yaralanan yaralandı. Cürbəcür medallara layık oldular. Müharibə qutaran kimi onlar ordudan gəlində getdilər ki, biz qulluq etmək istəmirik, davam etmək istəmirik. Lazım olsa gəlində qayıdar. Ruhların sındırmadılar. O işkənceler insanların ruhların sındırmadı. Tərtər ilə bağlı cinayətləri eşidən analar oğullarını hərbi xidmətə göndərmək istəmirlər. Və sizin fikrinizcə Tərtər insanlara nə cür təsir etdi sualına isə Azad İsazadə belə cavab verib. Eyni hadisə hamımıza biraz fərqli təsir edə bilər. Və eləsi var ki, ondan sonra heç ömründə əyninə forma geyməz. Heç oğlunu da istəməz orduya göndərmək. Eləsi də var ki, mən nümunə gətirdim ki, görülən işgəncələrə baxmayaraq, müharibə başlayanda kəndə qayıtdı, qulluq etdi, öz vətənpərvərlik borcunu yerinə yetirdi. Deməli, eyni hadisəyə reaksiya fərqlidir. Kimse istemir, kimse hesap edir ki, gedib o ordunun içinde o problemleri değişmək, neyse düzeltmək de olar.